Deməli, uşaqlar, birinci hissə üçün təkrar tapşırıqları işləyək. Deməli, gəlin başlayaq elə birinci sualı. Nərə qoyum, mən burada qıraqda bir dənə Word file-ı da açım, rahat olsun deyə. Bəzi suallar ola bilər ki, hesab olmaq üçün o bir file şeydə yazar. Aha, başlayaq. Deməli, belə, birinci suala baxaq. Yazıb ki, NA ilə B-nin kəsişməsi 5 element var. A'da olub B'de olmayanlarda ise 10 tane element var. Ve bize lazımdır sırf NA'da tapaq. Yani A'da olan elementler tapaq. Bir tane Venn diagramı çekelim. Görün hala bu ne demektir? Fikir verirseniz. Kesişmede 5 tane. Yani ortakta 5 tane element var. Ve aynı A'da olup B'de olmayan da 10 tane. Yani burada da 10 tane. Demek ki sırf A elementlerinde 10 ile 5'in cəmi 15 tane element var. A var ya. Devam edelim ikinci sual. A ve B ədədlərinin hasili 72.000. Ortak olmayan sadə vurğuların hasili isə 20'dir. Əçob AB'ni tapın. Demek ki biz bilirik ki Əçob AB bərabərdir kök altında A, B, C. Aparıb yerinə yazsa 72.000-dən 20-ni. AB 72.000-dir. 20-ni də yerinə yazsa onda alacaq 144. Qaldı da 4 dənə 0. Yəni 1 milyon 440 min. Bu da kök altında olduğuna göre 1 milyon 440 bin kök altında nereden çıxır? 1200. Demek cevap oldu C variantı. Üçüncü suala baxaq. B bir bərabərsizlik verib. X kvadratı üstə gəl 16 böl X. Bərabərliyin sağında olan ifadə 8'i keçirirəm sol tarafından. Yazıram çıxılsın 8. Kiçik bərabər 0. Ve biz bərabərliyin sağında olan sağdan sol keçirdiğimiz o 8'i ortak mənzil getirmek için X'da 8x yaza bilərik ki, ortak məxrəc buradaki X'a uyğun olsun. X olduğu kimi qalır ortak məxrəc. Yuxarıda olur X kvadratı üstə gəl 16, çıx 8x. Yazırım X kvadratı, çıx 8x, üstə gəl 16. İkisi bərabərdir 0'dan. Yuxarı düstur verir bizə. Nəyin düsturudur? X çıx 4'ün kvadratıdır. Böl x, kiçik bərabər 0. Biz bunu həll etmək üçün bunu qarşı qarşıya hasil kimi yazıb intervallarını ayırırıq. X vur x çıx 4'ün kvadratı kiçik bərabər 0. Bunu biz 0 ve 4'ü, yəni buranın sıfırlarını tapırıq. X'in 0 ilə 0'dır. X çıx 4'ün de 0, 4'dür. Deməli 0 ve 4'ü qoyuruq. X məxrəcli olduğuna görə məxrəc olan ifadələr heç vaxt qaralanmır. Ancaq məxrəcdə olmayan, yəni sürətli olan ifadə qaralanır. Ve intervalları ayırır. 4'dən böyle götürüp koyacak. 100 götürüp aparıp yerine koysak orada. Burada müsbət edilir. Burada müsbət edilir. O demek 4'dən böyle edilir müsbət. 4'ün sağı solu. Bizim çeşitli ki burada bərabərlik mövzusunda. Demek ki iki qat nöqtə olanda sağı solu eyni olur. Yəni müsbət müsbət. Ve digər sıfırın da sol tarafı mənfi. Yeni rəqəmlər qoysanız görərsiniz. Və bizə sıfırdan kiçikləri soruşur deyə mənfi sonsuzluqdan sıfıra qədər. Eyni zamanda sıfıra bərabərdir deyə birləşmə 4'ü qaralamışam deyə burada. Bir dənə belə mənfi içində 4'ü götürür. Mənfi sonsuzluqdan sıfıra 4 daxil. Y variantı. Gəldik 4. suala, üç uzaq sualına. Deməli belə. Deyir, tərəfləri AB 6'dır, BC 9'dur, AC'de 10'dur. Deyir, ABC üst uzaqlığında BM tam bölünür. Ben üst uzağı seçirəm. ABC, bəli. Sən kimsən? Aydın, çıx tərzdən qoşun. Digər uşaqlara görünür, problem səndədir deməli. BM tam bölünür. Çəkilib. Ve təmbərən ise demeli alfa alfa. Budaklar eynidir. Ve AB 6 cm, BC 9 cm verir.
Və AC-ni bütövlükdə 10 santimetr verir. Deyir, AC tərəfinin en lütfen kəsir və AM-i tapın. Mən ne edirəm? AM-ə bir dənə X qoyuram. Onda bütöv 10 olduğuna görə deməli MC nədir? 10-x. Və biz tənbəmənin xassəsini bilirdik də, nisbətlər xassəsi. Yəni 6-nın x-a nisbəti bərabərdir 9-un 10-x-a nisbətinə bərabərdir. Qayda buydu. A böl M bərabər B böl N. Bunları çarpaz vursaq 9x bərabərdir 60 çıxılsın 6x-a. 6x gətirəm tərəfə mənfi olur müsbət 15x bərabərdir 60-a. X də bərabərdir 4-ə. Demə bizim cavabımız nə imiş? 4 imiş. Gəldik məhlul məsələsinə. Məhlul məsələsi. Gör bu məhlul məsələsində bizə nə deyir? Gəlin baxaq. Deyir 60 litr 60% duz məhlulundan nə qədər su buxarlandırmaq lazımdır ki 80% məhlul alınsın. Əgər 60 litr 60% məhlul olsa deməli birinci gəlin 60-ın 60%-ni tapaq. 60-ı 60-a vurub bölürəm 100-ü neçə eləyir? 36 litr. Deməli həcmi 36 litr imiş. Və deyir nə qədər su buxarlandırmaq lazımdır. Deməli bizə lazımdır görək hələ hansı da deyir 80%-i 36 eləyər ümumi məhlul tapmaq üçün. Yazıram onda. 36 80% uyğundursa, mənə lazımdır 100% məhlul. X-a da 100%. Mən də X-i tapıram ki, 100 vurulsun 36 böl 80 deyəcək 45 litr. Əvvəlcə 60 litr var idi, indi olub 45 litr. Yəni burada 100-ü 36-ya vurub 80-ə bölmək lazım. 45 litr ümumi məhlulum oldu. Bəs yaxşı. Deyir nə qədər buxarlandırmaq lazım idi? 60 var idi, 45 olsun, nə oldu? Nə qədər buxarlandırıb 15 litr. Cavab C var. Gəldik 6-cı suala. Deyir MC 8-dir. MC-yə bir dənə burada 8 qoyuram. Və həmin o üç bucağın da MCK-nın da perimetrini verib 14. 14. Və ND-ni verib 12. Buranı da 12 verib. Və həmin o NKD olan bax bunu nəyi soruşur? Perimetrini soruşur. Və burada da uşaqlar nisbətlər qaydası öz sözünü deyir. Uyğun tərəflər nisbəti uyğun perimetrlər nisbətinə bərabərdir. Yəni 8-in 12-yə nisbəti uyğun tərəf. 8-in 12-yə nisbəti, yəni MC-nin MB-yə nisbəti bərabərdir. Perimetr MKS-nin NKD-yə nisbətinə. Yəni 14-ün x-a nisbəti. Çarpaz vursa x bərabərdir. Buna ixtisar edəcək qalacaq 3-də deməli 4. Daha doğrusu 3-də 2. Buna da bu geçsə 7. X bərabərdir 21. Deməli cavab nədir? 21. Gəldik 7-ci suala. Belə bir sistem tənlikdir. Və bu sistem nədir? Deyir ki, x kvadratı plus y kvadratını tapın. Mən də bilirəm axı. X kvadratı plus y kvadratı deyəndə nəyə nəzər tutur? Köməkçi müxtəsər vurma üstü. Yəni x plus y mötərizə kvadratı çıx. 2x y. Mənə verilən sistem tərtib tərəf-tərəfə toplayaram. Görərəm ki, burada müsbət x ilə mənfi x ilə islah olunur. Və qalır x ilə x. 2x. X ilə x 2x. Y ilə y 2y. Bərabərdir 11 plus 1 12-yə. Hər tərəfi 2-yə bölsə, x plus y bərabər edir 6-yə. Əgər y plus x 6-dırsa, mənə lazımdır burada nəyi tapım? X y də bilməliyəm də, x plus y bildim. Yaxşı, 6-nın kvadratı çıx, 2 x y. Bəs x y nədir? Bunu tapmaq üçün nə edirəm? 6-nı aparıb qoyuram x plus y-nin yerinə. Yəni, bu x ilə bu y-nin yerinə 6 qoyanda, gələk x y neçə olsun? 6 plus 5 olsun ki, cavabı 11 eləsin də. Deməli, onda x y nəyə bərabərdir? 5-ə. Mən x-i yenə yerinə nə qoyuram? 5 qoyuram. Vur 5. Yəni 36 çıx 10. Bu da cavab eləyəcək 26. Cavab oldu Y variantı. Sonra gəldi tənliklər mövzusundan belə bir sual var. Deməli tənliklər mövzusundan belə bir sual var. Deyir, M parametrin hansı qiymətində MX kvadratı üstə gəl X çıx 8 M plus 4 tənliyinin köklərindən biri 2 olar. Köklərindən biri sözünü gördüm. X bərabərdir 2 deyilir. Aparıb yerinə yazın. M vur 2-nin kvadratı üstə gəl. 2 çıx 8M üstə gəl 4 bərabər 0. 2-nin kvadratı 4-dür deyə orada yazıram 4M. 4M-dən 8M çıxanda mənfi 4M. Müsbət 2 ilə müsbət 4-dür, plus 6 demək.
O da beraber de 0 yazdım. Menfi 4 hem de beraber 6'da soldan sağa kesin olur mu abi? Hem de beraber değil. 1 tam onda 5'e. Menfi 6'nı bölürüm. Menfi 4'e. Burayı 1 tam onda 5. Zaten 1 tam onda 5. Geldik. Demeli 9. sağa. Burada ne değil? Bir A üstü 4 sıkılsın 6 A kulübü 154 da sık 81'i burgularına ayrıca ayrı. A üstü 4 sık 6 A kulübü üstü gel 54 A sık 81. Ben demişim ki 4 tane her dolanda el ayırmak lazım. 2-2 gruplaştırmalısın. Görün neyi gruplaştırırız. Ben götürürüm burada A üstü 4 ile sık 81'i bir gruplaştırırım. A üstü 4 sık 81. Menfi 6 A kubuyla da 54 A'nı bir gruplaştıralım. Gel gruplaştıralım. Çapa A üstü 4 çıx 81 mən bu formada yaza bilərəm də. A üstü 4 yaza bilərəm. A üstü kvadratın kvadratı. 81 yaza bilərəm də. 9'un kvadratı. Onu yazacağım ki A üstü 2 çıx 9 ile A üstü 2 plus 9'un hasili. Çıxılsın. Mənfi 6 A kubinin 54'ün de ortak vurdu ne çıxır qabağa? 6 A çıxır. 6 A'nı qabağa çıxaranda birinci bu metodadan A kubundan A çıxına göre qalırıq A kvadratı. 54 A'dan da 6 A'nı çıxartmışsan ne qabağa qalacaq burada? Çıx 9'a. Ya doğrusu çıx 9 bu sayı. Çıx 9. Ve görürsünüz ki her iki metodada ortak vuruq var. Yani A kvadratı çıxılsın 9 ile burada A kvadratı çıxılsın 9 ortak. Sen bu ikisini bir tane mötərizə içerisinde yazabilirsin. Ortak vuruğu qabağa çıxarabilirsin. Diğer kalanlar hansılardı? A kvadratı plus 9 ile çıx 6. Bunu da ikisini bir mötərizə yazırım. Mötərizəni açıram. A kvadratı çıxılsın 6 A. Plus 9 ile bir mötərizə yazacağım. Ve görürüm ki A kvadratı çıxılsın 9 nədir? Düsturdur. A çıx 3. A plus 3. Bəs A kvadrat çıxılsın 6A plus 9 nədir? O da müxtəsər bir düsturlarından A çıxılsın 3'ün kvadratıdır. Və burada bir dənə də A çıx 3 var. Və A çıx 3'ün kvadratı da var deyə bir dənə o, iki dənə də o. Olur A çıx 3'ün nəyi? Kubu. Vurulsun da A üstə gəl bir dənə nə var idi? 3 var idi. Demə bizə lazım olan cavab. A çıxılsın 3'ün kubu vur A plus 3. Bu da cavab olacaq deməli D var ya. Maraqlı soru. Trapesya. Deyir, çevrə xəritə çəkilmiş bərabəyanlı trapesiyanın oturacaqları 8 və 18 olarsın. Deməli, bir dənə trapesiyaymış. Deyir, çevrə xəritə çəkilmiş. Deməli, çevrə də onun içindədir. Qəşəng çəkiyor çevrəni. Çevre de bunun içinde. Deyir 8 oradan 18 de aşağıdır. Eğer çevrenin haricinde trapesiya figürü varsa, dört bucaklı figürü varsa yadınızda saxlayın. Həmin çevrenin karşı tərəflərinin cəmi bir-birinə nədir? Bərabərdir. Yəni 8 ilə 18 toplayanda cavab neçə eləyir? 26. Demək onu da bunun yanlarına 13, 13 düşür. Mənə də lazımdır sahəsini tapım. Sahəsini tapmaq üçün mənə lazımdır hündürlüyü tapmaq. Gəlin tapaq. Hündürlüyü tapmaq üçün bir dənə hər iki tərəfdən nə endirirəm? Hündürlüyü endirirəm. Buradan bir dənə hündürlüyü endirirəm. Buradan da hündürlüyü endirirəm. Hər iki tərəfdən hündürlüyü endirəndə aşağıda düşür 8. Onda bu tərəfə düşəcək 5. 5 olacaq. Çünki tövbə 18'dir. Ortaya 8 düşürsə yanlara 5, 5 düşür. Burada üç bucağa mənə gəlir. Düz bucaq, üç bucaq. Düz bucaq, üç bucaqda da. Bura 13 düşür. Aşağıda 5 de. Deməli bunun hündürlüyü nədir? H-ı. Pifagor termini sen 12'dir. Sahesini tap deyir. A plus B bölü 2 vur H. 18 ile 8'i topluyorum. 26 bölürüm 2'ye. 13. Hündürlük de 12 diye. Vuranda 13 defa 12 neçə eləyəcək? Cevap 156. Geldi 11. suala. Kvadrat kök mövzusuna. Böyle bir kvadrat kökümüz var bizim. Deyir 6. dereceden kökün altında 9 plus 4 kök 6 5 vurulsun.
Üçüncü dərəcədən kök altında 5 çıx 2. Əgər bunların dərəcələri eyni deyilsə, eyniləşdirmək lazımdır. Yəni, ikinci olan kökün dərəcəsini 2-yə vurmaq lazımdır. Dərəcəsini 2-yə vurmaq həmin o kökün altında olan ifadəni mötərizəyə kvadrata qaldırmaq deməkdir. Yəni, onda olacaq 6-cı dərəcənin kökün altında 9 plus 4 kök altı 5 olduğu kimi qalacaq. Mötərizəni kökə bağlayacağım. Bizimlə kök altında 6-cı dərəcənin kök altında. Həmin bax bu kök altında 5 çıx 2-ni kvadrata qalacağım. Xüsusən vurma düsturuyla. Yəni kök altı 5-in kvadratı çıxılsın. 2 vur kök altı 5 vur 2. Yəni bu 4 kök altı 5 deməkdir. Üstə gəlinsin 2-nin kvadratı. Yəni 4. Burada 4 var, burada da 5 var. Toplayanda eləyəcək 9-u yazacağım əvvələ. Çıx 4 kök altı 5. Və hər ikisini mötərizəyə alıb hər ikisi də 6-cı dərəcəni vurmaq olar. 6-cı dərəcənin kökün altında 9 plus 4 kök altı 5 vur 9 pül çıxılsın 4 kök altı 5. Bunlar da bir-birinə qoşma ədədləri olduğuna görə 9-un kvadratı 81-dən çıxacaq 4 kök altı 5-in kvadratını. O da edəcək 80. 81-dən 80 çıxan edəcək 1. Deməli bu misalın cavabı 1 imiş. Gəldik digər. Silsilə. Deməli deyir ki, ABCD ABCD. Həndəsə silsilənin acıl hədləridir. Yəni A B1-dir. B-nin özü B2-dir. C B3-dür. D də B4. Həndəsə silsilə B hərfinə işarə edilir. İndekslərdə onların həddin nömrəsini göstərir. Və deyir A plus D 10'dur. Yəni B1 plus B4 bərabərdir nəyə? 10'a. Və eyni zamanda deyir AD də 7'dir. Yəni B1'i də B4'ə vuranda 7 deyilir. Və bizə soruşur ki, B kubu üstə gəl, C kubunu tapın. Gəl tapın. B kubu deyəndə orada B'nin yerində B2 yazıb deyir. B2'nin kubuyla B3'ün kubunun cəmini soruşur. Ümumiyyətlə biz silsiləni parçalamağı bacarırıq deyə gəlin parçalayaq. Bax elə B1 plus B4'dən başlayaq. Onu parçalayanda nə yazacağım? B1 plus B4'ün parçalanmış forması B1 vur Q'nun kvadratı bərabərdir 10'a. B4'ün parçalanmış forması yazında yenə də yazıram. B1 vurulsun. B1 vur Q bu da bərabər 7'ye. Yuxarıdan gəl göstərək. Yuxarıda B1 metodu xaricinə çıxardıram. Alınır 1 plus Q kubu bərabərdə 10'a. Aşağıda B1 vur B1 var. Yəni o da B1 kvadratı deməkdir. Vur Q kubu bərabərdə 7'ye. Şəhə bunu biz tapdıq. Bunu qoyaq qırağa. Bu ikisini tapdıq. Qoyduq qırağa. İndi gəlin bu B2-dən B3-ü parçalayaq. Deməli da yazacağım ki, B2-nin əvəzini yazacağım ki, B1 vurulsun. Q mötərizənin kubu. Yəni bir sözlə hər ikisinin kubu yazmaq olar. Yəni həm B1-in kubu, həm Q-nun kubu. Q burada silsilə vurğun. B2-də yazanda B1 vur Q üstü 2 yazılır. Onun kuba qaldıranda da B1-in kubu, B3-ün də kvadratının kubu da bilsə 6 demək. Gəlin buradan B1 Q kubunu və B1 kubu Q-dən ortaq vuruq B1 kubuyla Q kubunu və çıxarına çıxardım. Orada nə mənə gəlir? 1 üstə gəl Q kubu. Yəni bizə bu lazımdır. Və mən də görürəm ki, elə mən elə bax bu ifadəni götürüb bu ifadəyə vuranda elə bunu alırım. Baxın, B1 buradadır. B1'in kvadratı buradadır. Vuranda elədir B1 kubu. Burada Q kubu da var. Onu da yazdım o Q kubunun yanında. Bir tane de burada 1 plus Q kubu var. Ve onu da yazdım. Bunu elə o ifadənin özü aldı. Yani elə cevabı onu 7'ye vurmaqla 70 ala bilərsiniz. Yani cevabımız 70'dir. Şimdi geldik neye? Bu biri sualı. Kök altı sualı. Kök altı sadeleşme sualı. Kök altı 48'den ne çıxır? Yazanda kök altında 16 vur 3 kimi yazıram. 300 yazıram ki kök altında 10, 100 vurulsun 3. 108'de yazıram kök altında 36 vur 3. 16'dan 4 çıxır diye yazıram 4 kök altı 3. 100'den 10 çıxır diye yazıram 10 kök altı 3. 36'dan da 6 çıxır diye çıxılsın 6 kök altı 3. Bölünsün. 12'den ne çıxır? 2 kök altı 3. Hamısında kök altı 3'ler var diye silirəm geçsin. 4 plus 10, 14. 14'ten de 4 çıxanda neçə eləyəcək?
8. Yuxarıda 8 aşağıda 2 qalır. 8 də 2-yə böldüm cavab 4. Cavab C variantı. Keçdik bura. Birinci həddin mənfi 4, silsilə vurğu 2, həndəsə silsilənin 5-ci həddini tapın. Yəni B5 bərabərdir. B1 vur, 2 üstü 4. Birinci hədd mənfi 4 deyə, yəni B1-in yerinə mənfi 4 vurulsun. 2 üstü 2 də 2 ver baxı. Yəni 2 üstü 4-ə vurulmaz. Mənfi 4-ü də 16-ya vuranda yiyəcək mənfi 64. D trapesiyanın orta xətti 8-dir. D onun dağın çevrə çəkilib. Və trapesiyanın perimetrini tapın. Əgər trapesiyanın dağın çevrə çəkilibsə, ya da sağın. Deməli onun bəyəkları demişdim əslində. Oturacaqlarının cəmi ilə yan tərəflərinin cəmi bir-birinə bərabərdir. Orta xətt 8-sə deməli bunun oturacaqları cəmi, yəni aynan B-nin cəmi 16-dır. Onda belə çıxır ki, bunun yanlarındakı S ilə D-nin də cəmi 16 yerləşir. Trapesiyada. Və 16-nın 16-nı toplayacağım, yəni 32. Gəldi 16-cı suala. DFC bucağı 50 dərəcədir. C 50 yazanda deməli məcburam aynı anda B-yə nə yazam? 65, 65. Çünki bərabər yanlı deyil cümlənin əvvəlində. Deməli onun yüksəkliyindən 50-ni çıxıb 2-yə bölüb aşağıdakı yan bucaqlarını nə etməliyəm? Bərabərləşdirməliyəm. Və DC AN 20 dərəcə. O CAN dediyi yer, bax, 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 düz bax, buradır. Bax, düz bax, buradır, 20 dərəcə. Onda bunun tərəfindən 45 dərəcə qalır. Bir də deyir ki, orada MBC-də 40 dərəcədir. Burada 40 dərəcədir. Onda bunun tərəfindən də 25 dərəcə qalır. Səndən soruşur MDB-ni. Əgər bura 45-dirsə, burada 25-dirsə, toplayanda 70 eləyir. Bura 110 dərəcə qalır o bir üç bucağın bucağına. Burada içəridə 70 dərəcə qalır. Səndən də o bucağı soruşur. Cavab nədir onda? 70. Sonra